məncə əziz məktəbində sizləri görməkdən bu Xətai Sənət Məktəbində görməkdən çox şadır. Sizləri salam edirəm. Azərbaycanın mənim rəsm müsabiqəsinin yekun sərgisinin açılışına başlayırıq. Bu sərgi Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi tədbirləri çərçivəsində, Azərbaycan Xalq Cümhuriyyəti ili çərçivəsində təşkil olunur. Respublikanın bütün şəhər və rayonlarını deyəmək olar ki, əsas rəsm dərnəklərini, musiqi məktəblərini əhatə edir və bu məktəblərdə çalışan uşaqlar öz əsərlərini, öz yaradıcılıq məhsullarını Xətai Sənət Mərkəzinə göndəriblər. Sərginin təşkilatçıları Azərbaycan Ölkəsi Mədəniyyət Nazirliyi, Xətai Sənət Mərkəzi, Xətai Rəyon İcra Hakimiyyəti, Azərbaycan Rəsimlər İtfaqı, Azərbaycan Dövlət Televiziyası açıq qapalı səhərlər cəmiyyəti və dövlət rəsmi görəliyəsi. Burada çox danışıb sizin vaxtınızı almaq fərbətdə istəmirik. Tezliklə sizə burada seçilmiş əsərlərin müəlliflərinə diplomları təqdim edəcək, iştirakçılara diplomları təqdim edəcək. Mənim xahişim olan ibarətdir ki, kim diplomunu alsa, kənar sıralara keçsin, diplomlarını almayanlar isə yaxın sırada durarlar ki, tez olsun, gələr diplomlarını ala bilsinlər. Kimlər ki, burada iştirak eləmir, onu tanıyanlar, bəlkə sinif yoldaşları falan var, onlar öz əsərlərini kənara, yəni o yoldaşlarına da xəbər edirlər ki, sonra Xətai Sənət Mərkəzinə yaxınlaşıb özlərinin diplomlarını ala bilərlər. Burada bugünkü sərginin bir özəlliyi də var. Bilirsiniz, biz birlikdə Xan Qazalı mənim rəsim müsabiqəsində elan eləmişdik. Həmin rəsim müsabiqəsində ilk toplanan əsərlərin ilk turda Qazaq Dövlət Rəsim Qalereyasında nümayiş olunubdur. Qazaq Dövlət Rəsim Qalereyasında direktorun xanım Mürəvvər xanım da burada iştirak edir və onun da şagirdləri, Qazaq məktəblilərinin də sərgisindən biz başından gələn nümayəndə yerədik və 10 nəfərin əlçilərini seçmişik və məhz bu Azərbaycanın layihəsində də həmin əsərlərin nümayişi təmin olunubdur. Qazaqdan sizin həm yaşıqlarınız, məktəblilər Bakıya gəliblər. Bu işi Qazaq rayon icra hakimiyyətdə təşkil edibdir. Qazaq deməli, rayonun sakinləri, məktəblilər Bakıya sizinlə birlikdə bu sərgidə iştirak edilməyə gəliblər. Mən bir daha iştirakçınıza görə hər birinizə çox sağ olun deyirəm. Sözü xalq rəssamı, Azərbaycan Rəssamlar İtfaqının katibi Prof. Ağal mənimə verirəm bizim hörmətli sənətkarımıza. Sonra buyursun. Çox çox qalın məli. Qalın mən ətraflı sərgə axınlardır. Mən bunun əzəmətindən rəssam bir neçə kəlmə. Doğrudan da hər bir uşaq öz tarixini, keçmişini yoxlanır. Çünki əgər marallanmasa, həyatı bu uşaq kimi olmaz. Və bugünkü sərgidə çox marallı əsərlər var. Ona görə ki, burada təkcə bizim Azərbaycanın memarlı abidələriyə, mənzərlər deyil, mən fikir verdim burada Azərbaycanın Ağrıqan Qarabağ mevcisi var, Qocalı mevcisiləri var. Deməli, bizim bağlarımız öz tarixini, ölkəni bəstədir. Və dünyada gələn proseslərə baxmayaraq, biz bir gün sərbəst yaşa bilirik, sərbəst bu mövzu təşkilə bilirik. Bu da bir sülh çünki çağırışdır. Və mən əlbəttə bir qısa danışmalı ki, uşaqlar burada çox bu badənlər orada gözləyir. Mən sevdim, mənə turizm nazirli, zahir müəllim, icra hakimiyyətini, hamıya bu təşkilatçılar çox zorluşdur. Bütün bu sərgilər, bütün bu sərgilər Azərbaycan mədəniyyətinin incəsindədir və balalarımızın sənəti qurulmasında böyük rol oynayır. Çox sağ olun. İndi də sözü Xətai rayon icra hakimiyyətinin nümayəndəsi Pənar müəllimə verirəm. Pənar müəllimə buyurun. Əziz dostlar, əziz balalar, mən də sizi Xətai rayon icra hakimiyyətinin əvvəli adından, şəxsən rayon müəllimin adından rəzm etmək olmalıdır. Həm bu sərginin açılış münasibətlə təbrik edirəm. Həmçində bilirsiniz ki, 2018-ci il Azərbaycanda 100 illiklər yübləylər elidir, yəni müxtəlif təşkilatlarımızın ötüb edəndə Azərbaycan Xalq Cümhuriyyəti Cümhuriyyətinin 100 illiyini biz qeyd edirik. Belə silsilə tədbirlər bütün ölkəmizdə, eləcə də Xətai rayonunda seçilir, keçirilir. Və əl işləri burada nümayiş olunan uşaqlarımızın hamısına
birinciliği arzuluyorum, hamısına uğurlar arzuluyorum, yarazılık uğurlar arzuluyorum. Bütün kolektifimiz adından inanıyorum ki gelecekte sizin eserleriniz dünyanın en mükteber sergi salonlarından gelecektir. Eləcə də həm Qətər Sənət Mərkəzinə, eləcə də Azərbaycan Rəsm Qalereyasına bu tədbirdə dəstək olan insanların, təşkilatların hamısına ürəkdən öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Hamınızı salamlayıram Qazax rayon İcra Hakimiyyətinin başçısı Rəcəb Abaşov tərəfindən. Demək, bugün sərgimizdə Uşaq Gənclər İnkişaf Mərkəzinin Qazax Dövlət Rəsm Qalereyasının dəvət üzvlərinin və Qazax məktəblərinin əl işləri var. 16 əl işi seçilib bugün Xətai Sənət Mərkəzində sərgilənir. Mən bütün təşkilatçılara, Mədəniyyət Nazirliyinə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun. İndi bizim Dövlət Rəsm Qalereyasının nümayəndələri xahiş edəcəm sizlərin adlarını oxuna, diplomları, kim adı çəkilirsə bir bircəsinin diplomları bizim hörmətli nümayəndələrimizdən alsınlar. Buyurun. Thank you.